15 iyun Milli Qurtuluş Günü xalqımızın tarixinə qızıl hərflərlə yazılmışdır. Bu şanlı tarix səhifəsini yaradan isə daim xalqına arxalanan və xalqa arxa olan bir insan Heydər Əliyevdir. Tarixə nəzər salaq. 1991-ci ilin oktyabrında Azərbaycan müstəqiliyi əldə etdi. Lakin müstəqiliyin ilk illəri siyasi hakimiyyət boşluğu, eyni zamanda ordu və dövlət təhlükəsizliyi orqanları da daxil olmaqla dövlətin bütün təsisatlarının boşluğu ilə əlamətdarı idi. Ermənistanın işğalçı niyyəti güdən təcavüzü respublikada vəziyyəti gərginləşdirirdi. 1993-cü il 15 iyun tarixində Azərbaycan xalqının tələbi ilə Heydər Əliyev ikinci dəfə hakimiyyətə gələrək Ali Sovetin sədri seçildi. Beləliklə, uzun illər davam edən gərginlik və qarşı durma səngidi. Eyni zamanda ölkə vətəndaş müharibəsi və parçalanma təhlükəsindən xilas oldu. Ulu öndər böyük risklərə baxmayaraq xalqın qurtuluşu missiyasını cəsarətlə öz üzərinə götürdü. Beləliklə, 15 iyun Azərbaycan tarixinə Milli Qurtuluş Günü kimi daxil oldu. Xalqımızı Milli Qurtuluş Günü münasibəti ilə təbrik edir, dövlətimizə əbədi və sarsılmaz müstəqillik arzulayırıq.